Heydər Əliyev fondu tərəfindən paytaxtın Nərimanov rayonunda təşkil edilən aksiyada Xocalı qətliamında həlak olan 613 insanın xatirəsini əbədiləşdirmək məqsədi ilə eyni sayda ağac əkildi. 5-ci ağacını əkirəm. Başardığım qədər daha çox əkəcəm. Gələcək nəsillərdə bir yaxşılıq olacaq. Ekolojiya həm ekoloji təmiz bir mühit yaradırıq. Regional İnkişaf İctimai Birliyinin könüllüləri olaraq bu aksiyaya dəstək verdik. Yəni 613 nəfər qurbanın şərəfinə olaraq biz ağac əkmək layihəsini həyata keçirmiş olduq. Hal-hazırda 7-8 ağac əkmişik, hal-hazırda davam etdiririk. Heydər Əliyev fondu Xocalı həqiqətlərinin dünyaya çatdırılması istiqamətində silsilə tədbirlər reallaşdırır. Ağac əkmə aksiyası da həmin tədbirlərin davamıdır. 2008-ci ildən Heydər Əliyev fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə Xocalıya Ədalət Beynəlxalq Marifləndirmə Kampaniyası da reallaşdırılıb. Düşünürəm ki, belə aksiyalarında köməklə biz gənclər Xocalı faciəsini unutmamalıyıq. Bunu gələcək nəsilləri də hər formada aşılamağı bacarmalıyıq. Hansı ki, həmin gecə Xocalı şəhəri yerlə yeksan edilmişdi və bizim günahsız şəxslərimiz, günahsız qurbanlarımız vəhşicəsinə öldürülmüşdü. Ağac əkmə aksiyası həm də ölkədə ekoloji tarazlığın qorunması, meşə sahələrinin genişləndirilməsi və bitki örtüyünün daha da zənginləşdirilməsidir. David Nuraşvili, Zaur Dadaşov, Rauf Məmmədov, ASTV Xəbər.